Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam etiqadı dərsindəyik. Yadımızdadırsa imamət bölməsindəydik və təşrii və təkvini imaməti yekunlaşdırmışdıq. Təkvini imamətin özünü də iki hissəyə bölmüşdük. Demişdik, bir ümumi təkvini imamət var. Orada danışmışdıq. Yəni orada Peyğəmbər Əhli Beytindən olan imamları nəzərə almadan əqlin hökmünə uyğun olaraq, əqlə uyğun olaraq orada biz imamət məqamının özündən danışmışdıq. İmamət məqamının daha doğrusu xüsusiyyətlərindən danışmışdıq. Sonra gəlib xüsusi təkvini imamətə keçmişdik. Yəni təşrii imamətdə Peyğəmbər Əhli Beytindən olan 12 imamın imamətini, imamlığını sübut etmişdik və ondan sonra isə gəlib təkvini imamətdə onların xüsusiyyətlərindən danışmışdıq ki, 12 imamın təkvində belə-belə xüsusiyyətlər var. Yadımızdadırsa, ilk dərsimizdə əvvəl İsmətdən danışdıq ki, təkvinə aid olan bir xüsusiyyətdir. Sonra elmdən danışdıq. Bugün isə onların əxlaqından danışacaq. İmamların əxlaqından danışacaq ki, biz təkvini imamətdə də, ümumi təkvini imamətdə demişdik ki, imamət postunda olan, imamət məqamında olan kəsin gərək ki, əxlaqı olsun. Çünki o elə bir yaradılışdadır ki, gərək onun əxlaqı olsun. Bunu orada demişdik. İndi isə bu 12 imama Peyğəmbər Əhli Beytindən olan bu 12 imama uyğun şəkildə danışacaq. Yəni, ispat eləyəcək ki, bəli, bu 12 imamın da əxlaqı vardır. Deməli, əvvəl əqli metodla başlayırıq, hər dərsimizdə olduğumuz kimi. Deməli, bu 12 imam ki, biz ispat etdik ki, Allahın höccəti və nümayəndələrdirlər. Peyğəmbərdən sonra Allahın bəndələr üçün nümayəndələridir, höccətləridirlər. Bunların gərək əxlaqları olsun. Əgər onların əxlaqı olmasa, onda insanlar onlardan əxlaqa uyğun olmayan bir şeylər görərlər və onların əxlaqlı olmadıqlarını anlayarlar və bu vaxt nə olar? Bu vaxt insanların onlara qarşı eytimadı itər. Yəni, insanların Allah nümayəndələrinə, Allahın höccətlərinə qarşı, peyğəmbərlər və imamlara qarşı eytimadları itsə, onda bir mənada Allahın hədəfi gerçəkləşməz. Çünki aləmlərin Allahı belə insanları göndərib ki, Allahın özü ilə bəndələr arasında bir körpə olsun, bir bağ olsun və aləmlərin Allahının bəndələrə çatdırmaq istədiklərini həyata keçirsin və bəndələri ki, hidayətə çatdırmaq, kəmala çatdırmaq istəyir, bu hədəfi gerçəkləşdirsinlər. Əvvəldə də bu düsturlar demişdi, ümumiyyətlə bu əqli bir düsturdur. Əgər onlar əxlaqa zid bir iş görsələr, ümumiyyətlə əxlaqları olmasa, əxlaqa uyğun olmayan bir əməllər onlardan baş versə, onda təbii ki, insanların onlara qarşı eytimadı aradan gedər və eytimad aradan getsə, təbii ki, insanlar onları Allahın nümayəndəsi kimi görməzlər və nəticədə Allahın hədəfi gerçəkləşməz. Bu bir tərəfidir. İkinci əqli bir nüans da vardır. O da budur ki, aləmlərin Allahı ki, bu insanları, bu nümayəndələri, bu höcətləri insanlara göndərir öz nümayəndəsi kimi. Belə bir insanlar əxlaqlı olmasa paradoks baş verər. Yəni, bir anlaşılmazlıq baş verir. Niyə? Çünki aləmlərin Allahının insanlara göndərdiyi din insanları paçlığa, mənəviyyata, əxlaqa çağırır. İnsanlar həmin din ki, ən əsas və ümumdə hədəfi insanların əxlaqlı olması, insanların mənəviyyatlı olması və bunun sayəsində də ahirət aləmində səadətə çatmasıdır. Dünya və ahirət xoşbəxtliyi ümumiyyətlə əxlaqın sayəsindədir. Özləri əxlaqlı olmayan bir kəsi necə insanlar üçün aləmlərin Allahı bir nümayəndə kimi, höcət kimi göndərə bilər? Ona görə də bu iki əqli nəticəyə əsasən deyəcəyik ki, bu 12 imam gərək əxlaqlı olsun.
bir dəfə də xatırladım. Birinci, ona görə ki, əxlaqlı olmasılar. İnsanlar onlardan əxlaqa aid olmayan şeylər, xüsusiyyətlər görərlər, əməllər görərlər və insanların eytimadı itər. Bu vaxt Allahın hədəfi gerçəkləşməz. İkincisi isə Allahın hikmətinə ziddir. Yəni nə? Yəni alimlərin Allah bəndələrinin əxlaqlı olması, mənəviyyatlı olması üçün nümayəndələr göndərir. Bir halda ki, həmin nümayəndələrin özlərinin əxlaqı yoxdur. Yəni belə bir şey paradoks olardı və anlaşılmazlıq olardı və bu Allahın hikmətinə ziddir. Bax, bu əqli dəlillərimiz. Bundan əlavə bizim nəqli dəlillərimiz də vardı. Məsələn, Qələm surəsinin 4-cü ayəsində Allah mütəal Peyğəmbərə buyurur ki, ey Peyğəmbər, həqiqətən də sən çox böyük əxlaq sahibisən. Bu bir ayə, 2-ci Ali İmran surəsinin 159-cu ayəsi ki, Allah mütəal buyurur ki, Allahın rəhməti səbəbiylə sən onlara qarşı yumşaq və mülayimsən. Qəzəbli və çobut olsaydın, qaba olsaydın, zaman sənin ətrafından dağılardı. Yəni, bu nəqli dəlillərlə, Quran ayələrinə də istinadən deyə bilərik ki, əgər onlar Allah mütəal deyən kimi əxlaqlı olmasaydılar, heç insanlar həm də onlara tərəf getməzdilər, onların sözlərini eşitməzdilər. Yəni, Allah nümayəndələri eyni zamanda əxlaqlı olmalıdır ki, insanlara bir ürək yatan olsunlar və insanlar onlardan nələrsə eşitmək istəsinlər, onlara tərəf getmiş olsunlar. Bax, bu üç dənə dəlil ki, ikisi əqli dəlil və nəqli dəlilləri dedik, bunlara əsasən deməliyik ki, Peyğəmbər əhli beytindən olan imamlar da əxlaqlı olmalıdır. Əlbəttə, hədislər həddindən artıq çoxdur. Mən o hədisləri oxumaq istəmirəm, o hədislərə keçmək istəmirəm. Elə bu qədəricə kifayətlənirəm. Və başqa bir məsələni də gündəmə gətirmək istəyirəm. O məsələ də budur ki, bəli, bizlər Quran ayələri və hədislərdən Allahın höccətləri, xüsusən də imamlar barəsində biz onların əxlaqları barəsində təsəvvürə sahibik. Biz hədislərdən onların necə əxlaqlı biri olduqlarını görürük. Müxtəlif, əxlaqın müxtəlif sahələrinə aid, istər təvazukarlıq, istər fədakarlıq, istər güzəştə getmək, bağışlamaq, ibadə məsələlərdə, uzun səcdələri, zikirləri, mülayimlikləri və nə qədər əxlaqı nüanslar varsa, hamısında biz onların əxlaqlı olduqlarından xəbərimiz olur. Quran ayəsi və hədislərə əsasən bizim peyğəmbərlər, xüsusən də imamlar barəsində bizim təsəvvürümüz yaranır. Bizim təsəvvürümüz yaranır. Və bir məsələni nəzərə gətirməli ki, təbii ki, Quran ayəsi və hədislər də onların zahiri davranış və əxlaqlarından, etikalardan danışır. Zahiri davranışlarını bizə xəbər verir. Zahiri davranışlarını bizə xəbər verir. Mən hesab edirəm ki, onların o hədislərə əsasən ki, biz onların zahiri davranışlarından xəbərdar olur və bizdə bir təsəvvür yaranır. Elə bilirəm ki, bu onların əxlaqları barəsində naqiz təsəvvürdür. Biz ki, deyirik, imamlar əxlaqlıdırlar, imamlar əxlaqa sahibdirlər. Biz zahiri davranış və formadan aldığımız təsəvvür, mən elə hesab edirəm ki, naqiz təsəvvürdür. Çünki belə təsəvvürdə onların əxlaqının əzəməti tamlığı ilə kamil şəkildə özünü göstərmir. Və o əzəmətdən sanki bir məhrum təsəvvür yaranır bizdə. Bunları yavaş-yavaş izah eləməyə çalışıram. Ümumiyyətlə, biz əxlaq deyəndə, əxlaqlı insan deyəndə, ümumiyyətlə, əxlaq deyəndə zahiri davranış və etika qaydaları bizim nəzərimizə gəlir ki, məsələn, bir insan zahiri davranışlara belə riayət edir, etika qaydalarına belə riayət edir, bu insan əxlaqlı insandır, bu insan əxlaq nümayiş elətdirir və s. və ilaxır. Və təbii ki, zahiri davranış qaydaları da
etika qaydalarda bir mənada hamıda eyni təzahür edir. Yəni, yaxşılıq etmək məndə də eynidir, onda da eynidir, imamda da eynidir, fədakarlıq, mən də eyni fədakarlıq edirəm, o da. Və istənilən bir mənada, istənilən əməllər, istənilən zahiri formalar hamıda eyni təzahür edir. Onda belə bir sual meydana gəlir ki, əgər forma ki hamıda eynidir, onda onların keyfiyyətləri də mi eynidir? Yəni elə eyni əxlaqa sahibdir bütün insanlar ki, eyni işi görürlər, eyni əxlaqa riayət edən insanların hamısının əxlaq keyfiyyətləri eynidir mi? Bax, belə bir sual meydana gəlir. Əgər eynidirsə, İmamların etdikləri, həmin o əxlaqları təkrarlayan tarix bu o qədər insanlar olub və var. Məsələn, ariflər, Allah övliyaları, mümin insanlar, onlar da İslam əxlaqına riayət edirlər, tam şəkildə riayət edirlər, kamil şəkildə riayət edirlər. Əgər belədirsə, onda onların əxlaqı ilə Allah hüccətlərinin təkvində əzəmətli yaradılışa sahib olan o kəslərin əməlləri, rəftar, əxlaqlarının belə deyək, keyfiyyətləri arasında bir fərq vardırmı? Bax, bu sual barəsində biraz düşünək. Əgər eyni formada eynidirsə, formanın eyniliyi olması ilə keyfiyyət də eynidirsə, onda təkvində əzəmətli olan o varlıqların, imamların, Allah hüccətlərinin əməlləri ilə qeyri hüccətlərin, qeyri imamların, qeyri Allah nümayəndələrin əməllərinin keyfiyyəti eynidirmi? Belə deyək, onların savabları eynidirmi? Onların əməllərinin axirət təcəssümləri eynidirmi? Məsələn, peyğəmbərlər xüsusən bizim İslam peyğəmbərimiz yerdə əyləşərdi. Öz qulluqçuları ilə bir yerdə yemək yerdi. Ya məsələn, filan imam çox güzəştə gedən imam idi. Filan imam çox isar edən bir imam idi. Varını, dövlətini verən idi. Filan imam çox səcdə edirdi. Filan imam çox mülayim idi. Ya məsələn, xanım Zəhrə barəsində tarixdə bir hadisə var. Siz onu eşitmişsiniz. Buyururlar ki, xanım Fatimə Zəhrə, məsələn, xanım Zəhranın əzəmətindəndir, əxlaqının əzəmətindən, kamilliyindəndir bu hadisə. Toy günü bir sail, bir ehtiyaclı xanım onun qarşısında durur və ondan kömək istəyir. Xanım Zəhranın heç nəyi olmur və onun ən dəyərli şeyi əynindəki həmin o toy libası olur, onu çıxarır, o xanıma verir. Yəni, o toy libasını başqa bir paltarla əvəzləşdirib, libasını əvəzləşdirir, o paltarı həmin o xanıma verir. Bax, bu əməli bəli, xanım Zəhrə edib və bu onun əzəmətinin təzahürüdür və hədislərdə də bu keçməkdədir. Amma görəsən, bu əməli başqa birisi eləyə bilməzmi? Yəni, o qədərmi çətindir? Və yaxud da kimsə bu əməli etsə, xanım Zəhranın o əzəmətli, əxlaqı qədəricə mi əxlaqlıdır? Bax, bütün bunları nəzərə alanda deyəcək ki, xeyr, fərq vardır. Zahiri formalarla əxlaqın, hər bir insanın əxlaqının dəyəri fərqlidir, keyfiyyəti fərqlidir. Mən özüm bu mövzuya toxunmaq istəyirəm ki, biz imamların əxlaqı deyəndə elə hədislərin zahirindən anladığımız zahiri davranış formaları nəzərimizə gəlməsin. Yəni, belə deməyək ki, o, filan, məsələn, xanım Zəhrə bu işi görüb, başqası da belə edə bilər. Yəni, bu bizim ağlımıza gələ bilər və yaxud da qeyri-müsəlmanın, qeyri-şiyənin ağlına gələ bilər və imamların o əzəməti onlar üçün açıq aydın olmaya bilər. Eləcə də bizim özümüz üçün. Bu mövzunu mən gündəmə gətirməklə istəyirəm bir daha vurğuluyum ki, onların təkvində olan əzəmətləri fərqlidir. Onların əxlaqları da zahirdəki forma qədəricə deyil. Şimdi mən bir mövzuya keçid almaq istəyirəm. Deyəcək ki, bəli, fərq vardır. Fərq vardır. Hər bir formada görsənən insanın öz kimliyinin təzahürü deyil. Bax, bunu ispat etməyə çalışacağıq. Deyəcəyik ki, hər bir əməl,
hər bir əməl zahiri forma, insanların mənəviyyatları, ruhi keyfiyyətləri, ruhi kimliklərini qədəricə dəyərlidir. Ona uyğun, ona adekvat şəkildə dəyərlidir. Nəinki hər əməl dəyərlidir. Deməli, hər bir əməlin dəyəri onun qaynaqlandığı mənşəyə, mənbəyə, həmin o əməlin sahibinin mənəviyyət və ruhu kimliyinə mütənasibdir. Buna görə də burada əxlaqın keyfiyyət formaları ilə tanış olmağımız yerinə düşər. İslam əxlaqında əxlaqın 4 böyük keyfiyyət forması vardır. Əlbəttə alt formalar da var, amma ən əsas 4 böyük əxlaq forması vardır ki, bunlarla bizim tanış olmağımız çox məqsədə uyğun olardı. Və bununla da biz imamların Allah hüccətlərinin əzəmətlərini anlaya bilərik. Əxlaqlarının zahiri formasında ilişib qalmarıq. Başa düşərik ki, onların zahiri formada etdiklərinin əslində keyfiyyəti və dəyəri onların öz ruhi və mənəviyyatlarına aiddir. Bu 4 formanı mən sizin üçün oxuyuram və izah edirəm. Birinci forma belədir. Birinci forma belədir ki, məzmun, yəni daxil, yəni ruh, pisdir, əxlaqa uyğun deyil, yəni mənəviyyatlı deyil, ümumiyyətlə pisdir. Və zahiri əməllər də pisdir. Birinci daxil pisdir və zahir, xaricdəki əməllər, rəftar və davranışları da pisdir. Eləcə də ağlına gəlincə isə öz ağlı da bu əməllərə görə narahat deyil. Yəni, özü belə bir həyat seçir. Belə bir ruhiyyədədir, belə bir əməllər eləyir və ağlı da qanidir. Bu işindən də məmnundur. Belə insan pis insandır da, təbii ki, əxlaqı olmayan insandır. Biz belə insana əxlaqı olmayan insan deyirik və belə bir insanın nəfsi barəsində də İslam hədislərində əmmarə nəfs uyğun gəlir. Əmmarə nəfs buna uyğun gəlir ki, onun nəfsi nəyə əmr edirsə, özü də bu işi görür. İkinci budur ki, ikinci formanı keçirir. Demək, birinci forma bu olur ki, məzmun pisdir, zahiri əməllər də pisdir, ağıl da qanidir. Ağıl da bu işdən məmnundur, yəni həyatını belə davam edir. İkinci forma budur ki, məzmun pisdir, və əməllər də pisdir. Yəni, əməllər də yaxşı deyil. Pis işlər görər, nə bilim, müxtəlif əxlaqa xoş olmayan, əxlaqa aid olmayan, əxlaqa zidd olan əməllər edər belə insanlar. Və ancaq ağlına gəlincə, ağlı onu danlayır. Ağlı narahatdır. Yəni, bəzən insan oturub onunla danışsa, desə ki, məsələn, bax, sən valideynə ağ olursan, bu pisdir, insanlara qarşı belə bir xüsusiyyətin var, bu pisdir, bunu etməməlisən, bu cəhətdən pisdir. Bu şeyləri onlara danışanda onlar narahat olurlar və özlərini qınayırlar bir mənada və etiraf edirlər ki, bəli, mən də bilirəm ki, düz eləmirəm, amma özümdən bacarmıram. Amma özümdən bacarmıram. Bilirəm, səhv eləyirəm. Bilirəm, zahiri əxlaq və davranışım düzgün deyil. Amma əqlən bilirəm. Başa düşürəm və narahatam bundan. Ancaq özümdən bacarmıram. Özümdən bacarmıram. Bax, bu da ikinci formadır. Məzmun pis, zahir də pis, ancaq ağlı, birincidən fərqli olaraq ağlı narahatdır, danlayır və pis olduğunu da başa düşür, bəzən düzəlməyə çalışır, amma etiraf edir ki, mən bacarmıram. Bax, bu da ikinci formadır. İndi isə üçüncü formaya keçirik. Üçüncü formada isə məzmun pisdir, amma pis bu mənada ki, yəni yaxşı deyil. Yaxşı deyil. Amma zahir yaxşıdır. Zahir yaxşıdır, əxlaqı davranışlara, etik qaydalara riayət edir. Ağıl necədir bəs? Ağla gəlincə ağıldır o əməlləri yaxşılaşdırır. Yəni, ağıl təhrik edir. Yəni, xaricdən, yəni ağıldan daxilə əmirlər var ki, belə et, elə et, onu etməlisən, bunu deməlisən, belə etməlisən. Bu qaydalara riayət etməsən, ağıldır, təhrik elətdirir.
Bax, belə bir əxlaq formasına marketing əxlaqı deyilə bilər. Bu ona görədir ki, yəni burada bir mənfəət vardı. Ağıl nələrisə hesab kitab edir və insanı əxlaqlı olmağa vadar edir. Ya məsələn hansısa bir mənfəət vardı, ya məsələn nüfuzlu olmaq istəyir, əxlaq nümayiş elətdirib yaxşı adam kimi olmaq istəyir, özünü belə göstərmək istəyir, hansısa bir belə deyək post üçün bunu edir, hansısa bir nüfuz üçün bunu edir, hansısa bir mənsəb ələ keçirmək üçün edir, ümumiyyətlə tərif üçün əldə edir və s. və eləxir. Və yaxud da dindar bir insandır, ahirət üçün belə edir, savab üçün belə edir. Amma məzmun yaxşı deyil axı, məzmun yaxşı deyil. Belə insan əxlaqlı deyil, əxlaqa riayət edir və bu çox mühüm məsələdir. Üçüncü formulda belədir ki, bəzi insanların ruhiyyələri belədir. Bəzi insanların daha doğrusu əxlaqları belədir. Üçüncü formulda belədir ki, məzmun pisdir, yəni yaxşı deyil, amma zahir əməllər yaxşıdır. Zahir əməllər yaxşıdır, əxlaqa gücü çatdığı qədər riayət edir. İndi biri belə, biri elə, bəziləri burada daha kamil əməl edirlər, bəziləri müəyyən yerlərdə əməl edirlər, bəziləri evdə belədirlər, amma bayırda başqa cürdürlər, bəziləri elə evdə də onu saxlayırlar və müxtəlif səbəblərdən ola bilər. Müxtəlif səbəblərdən, ya dini bir inanclı insandır, savab üçün belə edir, ahirət üçün belə edir, ya hansısa bir postda olan bir insandır, yəni öz işinə görə belə edir, hansısa bir idarə sahibidir, hansısa bir işçidir, yəni marketing əxlaqıdır, yəni belə deyək, kosmetoloji bir əxlaqdır, yəni yapışdırma bir əxlaqdır. Niyə? Çünki ağlın təhriki ilə olur. Özü deyil, özü əxlaqlı deyil, daxildən qaynaqlanmır tam da, daxilin əmri ilə yerinə yetirilmir. Çünki biz bilirik ki, əxlaq elmində insanın kəmalı bura olmalıdır ki, insan bir məqama çatsın ki, artıq ona əxlaq daxildən əmr olunsun. Məsələn, ibadətə tərəf geyir, sədəqə ver, çətinlikdə olanlara kömək elə. Onu et, bunu et. Bunların hamısı daxildən insana əmr olunmalıdır. Bax, bu kamalın təzahürüdür. Ancaq nə qədər ki, insan özü-özünü nəzarətdə saxlayır, özü ağlı ilə özünü məcbur edir. Məsələn, çətinlikdə olan görür, ağlı gəlir ki, ona kömək etməlisən, ruzivin sədəqəsini verməlisən, zəkatını verməlisən, verməsən belə olar, sənin də uşağın xəstələnə bilir. Bax, müxtəlif argumentlər gətirir ağıl və ağılın saldığı bir atmosfer nəticəsində insan əxlaqlı olur. Ağıl ona ya post üçün bir mənafi edir, bir post üçün onu təlqin edir və təhrik edir və yaxud da ahirət üçün, yaxşı adam olmaq üçün insanlar, bunların hamısı ki, təbii ki, yaxşıdır, əladır, amma kamal deyil, kamala gedən yoldur. Belə kəslər əxlaqlı yox, əxlaqa riayət edən insandırlar. Çünki ağıllarında narahatçılıq olsa, hansısa bir hissləri, hansısa bir təbiətləri, təbiət qüvvələri onlara qalib gəlsə, onlar ağılın səsi qalır kənarda, artıq daxillərində nədsə onu əməl etməyə çalışırlar ki, əxlaq elmində bunun barəsində geniş mövzular danışıla bilər. Və dördüncü formul nədir? Əxlaqın keyfiyyət formalarından dördüncüsünə. Dördüncüsü budur ki, məzmun yaxşıdır. Məzmun kamildir, məzmun ali insani xüsusiyyətlərə, kimliyə malikdir və təbii ki, belə kəsin zahiri də yaxşıdır. Zahiri yaxşıdır, bəs ağıl. Ağıldıysa neytrallıqdır. Ağılda heç bir təhrik yoxdur. Ağıl ancaq artıq daxildən gələn əmrlərin hansı zahirdə nə qədər tətbiq olunub olunması, hara tətbiq olunub, hansı keyfiyyətdə, nə qədər, daha doğrusu kəmiyyətdə, hansı kəmiyyətdə və nə qədər olub olmasını tənzimləyir. Nəinki ağıl onu əmr edir ki, bunu et, ona et, ona kömək elə, insanlara xidmət elə, o çətinlikdə olana ürəyin yansın, buna kömək, bu şeyləri artıq ağıl bu mərhələdə eləmir. Bu mərhələnin ruhiyyəsinə, hədislər mütməyinə aram olmuş nəfs
mərhələsi deyirlər. Bax, bu formaları ona görə biz oxuduq ki, 3 dənə formulda məzmun yaxşı deyil idi, pis idi. Və ikisində zahirdə pis idi, üçüncü formada isə zahir yaxşı idi. Bax, biz o zahirdə yaxşı əməlləri dördüncü formada da zahirdə yaxşı idi. Amma dördüncü formadakı zahirin yaxşılığı məzmundan doğan bir yaxşılıq idi, əxlaq idi. Ruhiyyədən doğan, mənəviyyatdan doğan bir əxlaq idi. Ona görə də belə bir kəsin əxlaqı ilə, ağlın təhriki ilə etdiyi kəsin əxlaqın arasında təbii ki, fərq vardır. Ona görə bayaq dediklərimiz yadımızda bir də salaq ki, dedik ki, o fərqlər var və hər biri hansının dəyəri çoxdur, həmin o daxildən qaynaqlanan, ümumiyyətlə, belə deyək, müqayisə belədir ki, onların fərqi nədədir? Fərqi bundadır ki, hər bir əməl daxildən, məzmundan qaynaqlandığı qədəricə, yəni məzmuna uyğun şəkildə, məzmununa mütənasibdir onun əməlinin keyfiyyəti. Hər bir insanın zahiri formada göstərdiyi əxlaq onun daxilinə mütənasibdir. Onun daxilindən qaynaqlanaraq, həmin onun daxilində, məzmununda, ruhiyyəsində hansı keyfiyyətə malikdirsə, əməlinin dəyəri də, zahiri əməlinin dəyəri də bu qədərdir. Biz mövzunu ona görə açmışdıq ki, biz bilək ki, onların əməlləri yaxşıdır, əxlaqlıdır, ancaq bizim zahirən başqalarında gördüyümüz əxlaq qədər dəyərlidir. Bax, bu formalardan sonra biz anlayırıq ki, xeyr, tam da belə deyil. Mən bir, indi başqa bir ayələr vasitəsilə mövzumuzu daha da möhkəmləndirək, ispat etməyə çalışaq. Məsələn, sizlər İnsan surəsində, Hələta surəsində Əhl-i-Beyt barəsində olan o ayəni bilirsiniz, 8-ci, 9-cu ayəni. Biz əvvəlki dərslərimizdə də demişik. Orada nə deyilirdi? Deyilirdi ki, eşitmişsiniz, hadisə belədir ki, Həzrət Əli və Xanım Zəhrə, İmam Həsən, İmam Hüseyn nəzir orucu niyyət eləmişdilər. 3 gün oruc tutacaqdılar. Hər iftar açanda bir nəfər gəldi, birinci gün fəqir gəldi, dedi ki, mən ehtiyacdayam, mənə yemək verərsinizmi? Onlar öz yeməyini verdi ona, özləri az qaldılar. İkinci gün iftarda deməli, yetim gəldi, üçüncü gün isə əsir gəldi ki, Quran ayəsidir də ki, əvvəlki dərslərimizdə də bunu demişik və hər üçündə də onlar öz yeməklərini həmin o fəqirə, yetimə və əsirə verdilər. Və elə bir əməl idi ki, yəni hansı keyfiyyətdə idisə, aləmlərin Allah bu əməli Quranda gündəmə gətirdi. Buyurur ki, onlar öz yeməklərini özlərinin istəkləri və ehtiyacları olduğu üçün Allaha məhəbbət üzündən, ucbatından fəqirə, yetimə və həmin o əsirə verirlər. Yəni, aləmlərin Allah bu əməl o qədər keyfiyyətli əməldir ki, aləmlərin Allah bunu Quranda, o müqəddəs kitabında gündəmə gətirir və onu insanlara bir mənada nümunə kimi göstərir ki, insanlar içində eləsi vardır ki, onlar Allaha məhəbbət üzündən 3 gün ac qalır və birinci gün fəqirə, ikinci gün yetimə, üçüncü gün əsirə öz yeməklərini verir. Hətta ayənin 9-cu ayədə, bundan sonraki 9-cu ayədə Allah mütəal buyurur ki, onlar belə deyirdilər ki, biz sizə Allah rızası üçün yemək veririk və biz sizdən hər hansı bir mükafat və təşəkkürdə gözləmirik. İmam Baqir ə.s. bir hədisdə buyurur ki, Allaha and olsun ki, onlar belə söz deməmişdilər.
Onlar yeməyə verəndə belə demirdilər ki, biz sizi Allah üçün edirik və sizdən heç bir təşəkkür və mükafat gözləmirdik. Belə söz deməmişdilər. Bu, onların ruhiyyələrinin, halətlərinin təzahürü idi ki, aləmdən Allahı onu bir Quranda təzahür elətdirdi. Yəni, onların ruhiyyələrinin ruhiyyələri belə idi. Aləmdən Allahı onların ruhiyyələrindən xəbər verdi ki, onların ruhiyyələri belə. Görürsünüz, zahiri əməl necədir? Bax, bir məsələ dediyim, bəzi hədislərdə gəlib ki, xanım Fizzə də onlarla idi. Xanım Fizzə onların qulluqçusu və köməkçisi idi. Xanım Fizzə də onlarla olub hər üç gün və hər üç gündə neyib, o da yeməyinlə verib. Amma görürsünüz, bu ayıya xanım Fizzə daxil olmur. Halbuki o da bu işi görür, amma bura daxil olmur. Deməli, hər yaxşılıq edən əməlin dəyəri elə zahirdə göründüyü qədər isə deyil. Xanım Fizzə də onlarla olub, amma onların etdiyi əməlin dəyəri o qədər artıqdır ki, Quranın ayəsinə çevirir və aləmlər Allah bunu bir nümunə kimi gündəmə gətirir. Ya məsələn, Həzrət Əlinin Xəndəşdəki zərbəsi barəsində Peyğəmbərim buyurdu. Eşitmisiniz bu hədisi? O hadisəni də bilirsiniz ki, Əli əleyhissalam Xəndək döyüşündə Əmr ibn Əbdəvidi öldürdü, ona bir zərbə vurdu, o öldü. Peyğəmbər buyurdu ki, Əlinin bu zərbəsi bütün insanların və cinlərin qiyamətə qədər etdiyi bütün əməllərdən, ibadət və itaatlərdən üstündür. Görün, bir dənə zərbə həm bütün insanların, həm də qiyamətə qədər edəcək əməllərdən üstündür. Axı, o qədər belə zərbələr vuran olub. Hətta elə İslam uğrunda, din uğrunda o qədər böyük əzəmətli səhabələr var idi. Zərbələr vururdular insanları, yəni düşmənləri, kafirləri öldürürdülər. Görürsünüz, amma Həzrət Əlinin eyni formada, eyni gördüyü bir işin dəyəri nədirsə, Peyğəmbər buyurdu ki, bunun bu əməli bütün insanların və cinlərin qiyamət gününə qədər edəcəyi əməllərdən üstündür. Deməli, nə baş verir? Biz buradan başa düşürük ki, əməllərin keyfiyyəti, yəni zahirdə olan davranış qaydalarına, zahirdəki formada olan əxlaqın əslində dəyəri nə iləndir? İnsanın məzmunu ilə, ruhu kimliyi ilə, ruhu keyfiyyəti iləndir. Zahirdəki forma kimi deyil. Ona görə də məsələn, bayaq dediyimiz xanım Zəhranın etdiyi işi bir adam eləyə bilər. Amma xanım Zəhra qədəricə əxlaqlı ola bilməz. Xanım Zəhranın elədiyinin keyfiyyəti başqadır. O, hansısa bir ürək yanğısı ilə fədakarlığının şiddəti başqadır. Bizlər ağlımızın təhriki ilə etdiyimiz halda, onlar daxildən gələn haykırtı ilə, daxildən gələn təhrik və belə deyək, cazibə ilə bu işi yerinə yetirirlər. Ona görə də onun əməli ilə digərin etdiyi əməl arasında mütləq fərq qoymalıyıq. Mütləq fərq qoymalıyıq. Əqlən də bilirik ki, yaradılış fərqləri bunların fərqlidir. Yəni, yaradılışları bunların fərqlidir. Bunlar təkvində əzəmətli varlıqlardır. Amma biz zahirdə əməllər arasında fərq görə bilmirdik və bəzən öz etdiyimiz əməllərdə də elə bilirdik ki, artıq bizim əməlimiz Əhl-i Beytin əməlinə oxşardır. Biz kəmiyyət cəhətindən artıq onlara çatmağa çalışırdıq. Halbuki heç keyfiyyətə tərəf getməmişik, keyfiyyətdən xəbərimiz olmuyor və bu məsələni biz heç vaxt gündəmə gətirməmişik. Ona görə də belə deyəcək ki, hər kəsin məzmunu, mənəviyyəti, ruhiyyəsi daha kamildirsə, daha pakdırsa, onun əməlləri də daha dəyərli və daha artıq, daha keyfiyyətlidir. Və imamlar barəsində belə deyə bilərik ki, onların etdiyi əməllər hətta cənnət və cəhənnəm üçün də deyil idi. Yəni, cəhənnəmdən qorxmaq və cənnətə tərəf getmək üçün də deyil idi. Hətta cənnət, cəhənnəm olmasaydı da. Olmasaydı. Biri var, onun üçün var, onun üçün deyil. Biri də var, heç olmasaydı da. Heç ahirət aləmi olmasaydı da, onlar yenə də o işlərindən əl çəkməyəcəkdilər. Məsələn, Həzrət Əli və yaxud da digər imamlar, İmam Sadiq, İmam Səccad barəsində buyurulur ki, onlar gecələr yemək daşıyırdılar. Onlara qüsul veriləndə görürdü ki, o daşıdıqları yemək
parçalarının o, yerləri, iplərinin yerləri bədənlərində qalıb. Yəni bütün gecələr insanlara, çətinlikdə olanlara yemək, çörək daşıyırdılar. Hətta onlar dünyasını dəyişəndən sonra bilirdilər ki, bəs artıq yemək gəlmir, deməli bunu edən Həzrət Əli imiş. Və bu kimi şeyləri onlar cənnət üçün etmirdilər. Hətta belə demək olarsa imam postundadılar deyə də etmirdilər. Yəni imamdılar və gərək imam belə eləsin. İmam, sən imam olduğunsa, imamsansa gərək bu işləri görəsən. Yenə də bu postdan gələn bir əmirlərə oxşuyur ki, qəti şəkildə belə deyildi. Onlar imam olmasaydılar da, yəni imam postunda olmasaydılar da, yenə də bu işi görəcəkdilər. Çünki bu onların daxilindən qaynaqlanan bir təhriklər idi. Bunlar insanların aşığı idilər, insanlara xidmət etmək istəyirdilər. Bunlar fədakarlıq ruhiyyəsində idilər. Bunlar digər əxlaqi, ali əxlaqi, ali insani əxlaq ruhiyyəsində idilər. Ona görə də bunlarda daxildən gəldi. Bir misal da çəkim sizin üçün. Eyni ilə ananın öz övladını etdiyi xidməti də biz buna aid eləyə bilərik. Bunun bir misalı kimi göstərə bilərik. Ananın öz övladını etdiyi xidmət necədir? Əql üzündəndir bəyəm? Xeyr, əsla əql üzündən deyil. O ağlıyla fikirləşmir ki, bu mənim övladımdır, buna mən belə etməliyəm və bu gələcəkdə də mənə belə etsin deyil. Heç vaxt belə deyil. Hətta birdən bir nəfər uzaq görən bir adam və yaxud da qeyb aləmindən ona xəbər verilsə ki, bu övlad ki, sən bu qədər buna zülüm çəkirsən, əziyyət çəkirsən, buna fədakarlıq edirsən, xidmət edirsən, bax bu uşaq neyəcək? Gələcəkdə sənə atacaq, sənə baxmayacaq, sənə xidmət etməyəcək. Onu bilsə də ana yenə də öz həmənki əxlaqından, həmənki xidmətindən və fədakarlığından əl çəkməyəcək. Niyə? Çünki onun daxilindən qaynaqlanan bir məsələdir. Nəinki onun ağlının təhriki ilə olan bir məsələdir. Məzmunundan gələn bir məsələdir. Ona görə də biz imamlar barəsində deməliyik ki, imamların da əxlaqları nədən idi? Onların məzmunlarından doğurdu. Təkvini kimliklərindən irəli gəlirdi. Nəinki onlar ağılları ilə əməl edirdilər. Bu bir məsələ. İkinci məsələ budur ki, biz bütün gördüyümüz eyni əməlləri imamların barəsində hədis və Quran ayələri ki, onların əməllərinin zahirindən danışır. Biz həmən an bunu təkviniyə qaytarmalıyıq və bilməliyik ki, təkvinidəki imamlarla təkvinidəki yəni təkvində olan imamın ruhiyyəsi ilə etdiyi əməllə təbii ki digər insanların etdiyi əməllə formada eyni olsa da ancaq keyfiyyət cəhətindən eyni deyillər. Bax bunu biz bilməliyik və imamların bütün formada olan əxlaqlarını məzmunla təkvindəki yaradılış əzəməti ilə birgə nəzərimizə gətirmiş və belə bir təsəvvür belə bir təsəvvürü məqbul saymaq olar. İmamların əxlaqları barəsində bu məsələni də gündəmə gətirdik ki, bu da imamların əxlaqına aid olan bir çox mühüm məsələ idi və imamların təkvini imamətində sonuncu dərsimizdir deyə bir neçə xüsusiyyətləri də gündəmə gətirmək istəyirəm ki, təkvində imamət məqamına sahib olan kəslərdə bir neçə başqa xüsusiyyətlər də gərək olsun. Bu, əqli mülahizədir. Necə ki, biz ismətdə, elmdə, əxlaqda onları dedik. Bir neçə digər sifətləri də gündəmə gətirmək olar. Onlardan biri doğru danışmaqdır. Doğru danışmaq. Yəni, həmin imamlar, ümumiyyətlə, imamət məqamında olan kəslər gərək doğru danışan olsunlar. Çünki yenə də dediyimiz həmin o əqli qayda. Əgər onlar doğru danışan olmasa, alimlərin Allahın hədəfi gerçəkləşməyəcək. Çünki doğru danışmadığına görə insanlarda, insanlar onlardan bir dəfə də olsa yalan eşitsələr,
doğru olmayan bir şey görseler, ne olacak? İnsanların onlara karşı eytimadları aradan gidecek ve eytimadları aradan gittiğine göre onlara müraciət etmeyecekler. Ve bu vaxt alemden Allah'ın hedefi gerçekleşmeyecek. Hedef neydi? Dəfələrlə demişik, yine de yadımıza salaq ki, hedef budur ki, alemden Allah bu nümayəndələrin vasitəsilə öz bəndələrini hidayet ve islah edib dünya ve ahiret saadetine çatdırmaq istəyir. Bu nümayəndələrin vasitəsilə öz sözlərini, onlara necə yaşamalı olduqlarını, onlara necə ruhlarını təkamilə çatdırıb dünyada və ahirətdə saadətə çatmaq olduqlarını göstərməlidir. Ancaq insanlar əgər o nümayəndələrə qarşı etimadları aradan gedib, etimad etməsələr, onların yanında sözlərini eşitməsələr, təbii ki, alimlərin Allahın hədəfi gerçəkləşməyəcək. İkincisi isə, yenə də əvvəlki dərslərdə dediyimiz kimi, bu dəfə də Allahın hikmətinə zidd olardı. Başqa bir aspektdən baxsaq, necə zidd olardı? Onlar əgər özləri doğru danışan deyillərsə, onda insanlara necə din təbliğ eləyə bilər? Halbuki dinin ən mühüm göstərişlərindən biri budur ki, insanlar doğrusu olmalıdırlar, sadiq olmalıdırlar, doğru danışmalıdırlar, yalancı olmamalıdırlar. Yəni özləri belə olmayan kəslər, belə bir kəsi aləmlərin Allahı necə insanların hidayet ve islah için göndərə bilər? Halbuki bunların özleri hidayet ve islah olmayıb. Halbuki doğru danışmaq ən büyük fəzilətlərdəndir. Ona göre de gerek ki, imamət postunda olan kəslər, imamlar gerek ki, doğru danışan olsun. Bak, biz bu əqli dəlillər imamların doğru danışan olduğunu da subut edir. Başka bir xüsusiyyət onların şücaətidir. Şücaətidir. Onlar şücayetli olmalıdırlar. Əql bunu hökum verir. Niye şücayetli olmalıdırlar? Çünkü şücayetli olmasalar, birinci budur. Şücayetli olmasalar həmişə Allah övlü, Allah hüccətləri ilə insanların pisləri arasında münaqişələr olur. Onların nəfslərinə xoş gəlmir və onlar Allah hüccətləri ilə Həzrəti Adəmdən ta sonuncu peyğəmbərə qədər və imamların hamısı da bu cəhətdəndir. Hər bir zamanda Allah hüccətlərinin müqabilində kafirlər və dinin düşmənləri durublar, onların nəfslərinə xoş deyilik deyə belə bir insanları aradan aparmaq istəyiblər. Əgər Allah nümayəndələrinin, hüccətlərinin, xüsusən də biz imamətdə, imamət dərsində imamların şücaəti olmasa, belə bir kəslərin təhdidi nəticəsində Allah hüccətləri öz missiyalarından əl götürə bilərlər. Onlar qorxduqları üçün, narahat olduqları üçün, şücaətləri olmadıqları üçün neyin yerdilər? Əl götürədir. Burada bir haşiyədə çıxıram. Əlbəttə, əxlaq dərsində bu daha geniş danışılır. Amma bir cümlə ilə bunu demək istəyirəm ki, şücaətli olmaq, uduzmaq, məğlub olmaq anlamında deyil. Ola bilər bir insan şücaətlidir, amma məğlub da ola bilər, döyülə bilər, əzilə bilər, yaralana bilər, öldürülə bilər. Şücaətlilik budur ki, insan öz bildiyi haqq yoldan əl çəkməyəcək. Bax, Allah hüccətlərinin hamısında bu xüsusiyyət var idi və olmalıdır da. Çünki əgər belə olmasa, onda insanın, onda çoxdan onların əlindən öz missiyaları alınar. Onlar missiyalarını yerinə yetirə bilməlidir. Peyğəmbərlərin əksəriyyətinin bu cəhətdən çox zülümlər görmür. Həzrəti Nuhdan tutmuş, digər peyğəmbərlərə qədər başları kəsilib, hər bir zülümlər və Allahın sonuncu höccətləri 12 imam da həmin bu təzihlərə məruz qalmışdı. Ancaq onlar öz şücayətinin sayəsində öz missiyalarından əl çəkməmişdilər. Peyğəmbər barəsində bu hadisəni eşitmisiniz? İstəyirəm, yenə yadınıza salın. Peyğəmbərə ki, çoxlu təhdidlər oldu. Həm hansısa bir mənfəətlər də təqdim edildi. Peyğəmbər onları qəbul etməyəndə sonra təhdidlər olundu. Peyğəmbər yenə də onları qəbul etmədi və maraqlı bir cümlə deyirdi Peyğəmbər. Buyururdu ki, əgər ayı sol əlimə, günəşi sağ əlimə versələr də öz missiyamdan əl çəkməyəcəm. Nə demək istəyirdi Peyğəmbər? Yəni net olaraq onları anladırdı ki, mümkün deyil. Məni heç bir yolla öz missiyamdan daşındıra bilməzsiniz.
Bax, bu şücaətin şüarı idi. Günəşi sağ əlimə, ayı sol əlimə versəz də öz missiyandan əl çəkməyəcəm. Bax, bu şücaətliliyin şüarı idi. Bundan əlavə, onlar təkvində böyük əzəmətə malikdirlər deyə təbii ki, onların şücaətləri də vardı. Çünki şücaət bir kamal göstəricisidir. Kamal ruhiyyənin göstəricisidir. Əgər biz ispat etmişsək ki, onlar təkvində böyük əzəmətli varlıqlardır, ruhiyyələri kamildir. Təbii ki, onların şücaətləri də vardır. Bax, bu da onların şücaətinin digər bir tərəfləri. Başqa bir xüsusiyyətlərində də əhd peymanı gündəmə gətiriblər. Deyiblər ki, onlar əhd peymanlarına sadiq olan kəslərdir. Bax, bunu da yenə həminki düsturlarla, əqli düsturlarla biz ispat eləyə bilərik ki, birinci budur ki, əhd peymanları gərək olsun, belə olmasa Allahın hədəfi gerçəkləşməz. İkinci budur ki, əgər elə olmasa Allahın hikmətinə ziddir. Çünki əxlaqı, İslam əxlaqının, İslamın çatırdığı kamal dərəcələrindən mühümü budur ki, insan əhd peymanına bağlı olsun, əhd peymanına yerini yetirən olsun. Əgər özləri belə olmayan bir kəsi aləmlərin Allah insanlar üçün necə təyin eləyə bilər? Və digər xüsusiyyətlər də vardır ki, mən də onlara girmirəm, sizin başınızı çox ağrıtmaq istəmirəm. Bununla da bizim təkvini imamət mövzumuz da sona çatdı. Sağ olun, növbəti dərslərdə görüşənə qədər.